Bugün sizə DİM-in e, buraxılış imtahanına düşmüş bir mətnin işləmə qaydasını izah edəcəm. Hansı ki, bu mətn 2023-cü ildə DİM imtahanına düşmüşdü. Əslində belə baxanda çox da çətin bir mətn deyil. Mən digər video izahlarımda da sizə söyləmişdim ki, mətn işləyərkən bəzi məqamlara diqqət etsək, e, tərcüməsini bilməsək belə bu üsullarla, bu ipucları ilə 8 sualdan 4-ünü və ya da ki 5-ini yazmaq olar. Ona görə bu izahımı xahiş edirəm diqqətlə qulağ asın və izahə baxarkən də abunə olmağı unutmayın. Bizim Telegram səhifəmiz də var. Telegram səhifədə də testlər paylaşılıb. O Telegram səhifəsinə qoşulub testləri işləyə bilərsiniz və bəzən də sınaqların PDF-in orada paylaşacağam sizinlə. Demək, mətninə baxaq. Bilirik ki, dimin imtahanına düşən mətnlər əsasən abzaslara bölünürlər, paraqraflara bölünürlər. Əsasən də 3 paraqrafdan ibarət olur. Bizim üçün vacib olan 23-cü test, yəni mətnin birinci testində mətnin nə haqqındadır? Passages mainly about. Bəzən imtahanlarda yəni sıralama fərqli olur. Mətnin nə haqqındadır? Passages mainly about olan sualı məsə 20 25-ci sualda və yaxud da 24-üncü sırada verə bilərlər. Ona görə diqqətli olun başlıqlarında. Demək, birinci sualımız The passage is mainly about. Mətn haqqındadır. Demək dostlar, mətn nə haqqındadır deyərkən, əslində bu çətin bir ə, test deyil. Nə fikrime fikir vermək lazımdır. Variantlarda işlədilən ifadələrin abz hər abzasda varmı, yoxmu ona fikir vermək lazımdır. Bir də hər zaman mətnin ilk cümləsində, yəni diqqətli olun. Əsasən mətnin ilk cümləsi bizə bəhs edir ki, bu mətn nədən ibarət olacaq əsasən. Məsələn, gəlin birinci cümləni oxuyaq. Edinburgh Castle was built on an extinct volcano. Edinburgh qalası, qəsri ə artıq mövcud olmayan extinct bilirsiniz ki, e, mövcud olmayan, varolmayan və ya hatta extinct animals deyəndə, yəni nəsli tükənmiş heyvanlar bu mənada işlənir. Artıq mövcud olmayan, yəni sönmüş bir vulkan üzərində tikilib bu cür tərcümə olunur. Və mətnin ilk cümləsi artıq bizə ipucu verdi ki, bu mətn Edinburgh Castle haqqında olacaq. Daha əmin olmaq üçün isə biz e, baxırıq variantlara bircə-bircə. A variantında treasures kept in Edinburgh Castle. İndi dostlar nə edirik? Burada bir az qrammatik biliklərimizi də işə salmalıyıq. Necə? Bilirik ki, məsələn, sözünlü birləşmələr fikr verim, mətnlərdə görəcəksiniz ki, mətninə haqqındadır. Variantların hamısında demək olar ki, sözönü var. Hansı ki, bu 23-cü testdə bütün variantlarda sözönü olur. Demək, sözünlü birləşmələrin yaddımızda saxlayırıq ki, əsas tərəfi sözünün sol tərəfidir. Yəni 23-cü testdə, 23-cü testdə ə, biz nəyin edirik? Burada diqqətli oluruq ki, 23-cü testdə ə, yaxınlaşdırım biraz. Aha. A variantında treasures kept in Edinburgh Castle. Düzdürmü? Bizim sözünümüz burada indi. Söz önümüz indisə, sözünü indisə mən əsas birinci baxıram sözünün sol tərəfinə. Deməli sözünün sol tərəfindəki əsas sözümüz bizim treasure kept, yəni saxlanmış ə, demək ə, treasure xəzinələr deməkdir. İndi mən ne niyəcəm? A variantı olacaq mı, olmayacaq mı? Buna dəqiq qərar vermək üçün baş vururam abzaslara, paraqraflara. Yoxlayacam ki, treasures sözü artıq bu ifadənin əsas tərəfə, xüsusi tərəfdir, treasures sözüdür. Yoxlayacam ki, treasures sözü hər 3 abzasda xəzinə haqqında danışılıb mı, yoxsa yox. Gəlin bir-bir baxaq. 1-ci abzasını oxusan, baxıram ki, treasures-dən bəhs edilməyib. Daha sonra 2-ci abzasını oxuyuram, treasures-dən bəhs edilməyib. Və sonda 3-cü abzasa baxıram ki, aha, 3-cü abzasda bircə bir yerdə treasures-ın adı çəkilib. Adı çəkilsə belə treasures sözü olsa belə, bu deməkdir ki, bizim mətnimiz hamısı treasures haqqındadır. Və fikir verirsinizmi, bir abzasda çəkilib və bir cümlədə adı çəkilib. Demək ki, A variantı ola bilməz. Gəldi çıxdı ə b variantına the history of St Margaret Chapel. Demək tarixi, nəyin tarixi? St Margaret Chapel çilsəsinin tarixi. Okey, baxaq görək. Baxırıq Margaret Chapel, Chapel sözünü tapmalıyıq ki, bütün abzaslarda var mı, yoxsa yox? E, Margaretin özüdə. Yəni ancaq birinci abzasa diqqət edək. Birinci abzasda biz Chapel sözünü görə bilərik. Və birinci abzasda biz Mar Margaret-dən söhbət gedir. Amma digər abzaslarda biz Chapel sözünü və yaxud heç Margaret-in özünün adını da görmürük. Bu deməkdir ki, B də yanlışdır. B-dən də çıxdıq. C variantına baxaq. The legend of ə, about istəm, the stony destiny. The legend about a stony destiny. Stony destiny haqqında bir əfsanə. Ümumiyyətlə Legend və Stone of Destiny-də işləndiyi yer bircə abzas da var. O da olacaq 3-cü abzas. Fikir verin, həm Legendin, həm də Stone of Destiny-nin işləndiyi yer tarixlərin dəstində belə deyək, taleyi, daha doğrusu daş, daşın taleyi belə bir şeydir. Ə, i̇şləndiyi yer ancaq bir abzasdadır və bu deməkdir ki, bizim mətnimiz bu haqqdadır. C variantı da çıxdı. Va fikir verdinizmi? 1 yoxdu, yoxdu, də yoxdur, 2 də yoxdur, ancaq 3-dür. Və sonra baxaq. The secret conversation held in the great hall. Yəni "in" var söz onu var. Secret conversation at the great hall. Bunun da işləndi bir bir yer var, bir abzas var. O da ikinci abzasdır. Digər abzaslarda nə great hallun adı çəkilib, nə də ki söhbət conversationla, danışıqdan, gizli danışıqlardan söhbət gedib. Ona görə E variantı da getdi, düzgün cavab olacaq D variantı. Və unutmayın ki, çox zaman həmişə yox, çox zaman, çox zaman, va yenə qeyd edirəm, çox zaman one off olan ə, birləşmələrdə əsasən doğru cavab olur. Əm, Belə də bilərsiz ki, artıq baxdınız ki, bu ipucunu, abzasları da baxdınız, bir şey başa düşmədiniz. Variantlardır, van of varsa onu seçə bilərsiniz. Ya yəni, ən son çarəmiz budur. Zaten səhv düzü aparmır imtahanda, yəni şansımızı yoxlamağa dəyər. Ona görə 23-sə düzgün cavab olacaqdır. Edinburghdakı tarixi məkanlardan biri. Yəni orada bir şey haqqında söhbət edilib də, düzdürmü dostlar? Edinburgh Castle-dan söhbət gedib. Ona görə 1 deyir Vanof. Əgər o da wonderful olmasa, təkcə the historical places olsaydı in Edinburgh bu yanlış olacdı. Edinburgh-da tarixi yerlər, axı burada bir yer adı çəkilib. Ona da fikir vermək lazımdır. Bir də qeyd edin dostlar, abunə olmağı, like like etməyi və şərh yazmağı unutmayın. 24-cü testə baxaq. Which statement is true according to the passage? Hansı doğrudur? Bu birləşmələrdən deyir ki, hansı doğrudur? Demə, baxaq. The Stone of Destiny is no longer kept in Edinburgh Castle. Deməniyinədir. Stone of Destiny olan cümləmizi tapırıq. Biz ipucuna da Stone of Destiny-də. O cümlədə bayaq dediyimiz kimi burdadır. Burada yazılıb ki, no kept. Həmin hər zaman fikir verin. Ə, demək, ə, hansı ifadə doğrudur, hansı fikir yanlıştır da? Əgər variantda no varsa, Diqqətli olun, görün ki, həmin mətində cümlədə inkarlıq varmı, yoxsa yox? Əgər variantın özündə inkarlıq varsa, mətillə uzlaşdırın. Görün orada inkarlıq varmı, yoxsa yox? Deyir ki, bu uzun müddət ə, saxlanılmayıb. Yəni Edinburgh kaslında, Kas qalasında artıq bu yoxdur. İndi baxaq görək varmı, yoxmu. Baxaq. The traditional crown stone of Scottish and English kings and queens is the Stone of Destiny. Baxın, it is still a monk The Crown Jewels Captain Edinburgh Castle. Demək ki, var. Amma burada yazılıb ki, yoxdur artıq. Cavab səhvdir 24-də. Yəni B variantına baxaq. It is forbidden to hold various ceremonies in St. Margaret Chapel. Aha, Margaret Chapel ancaq birinci abzasdadır, üst tuturan birinci abzasa. Burada qeyd edilib ki, ə, demək ə, Saint Müqəddəs Margaret kilsəsində müxtəlif ə, mərasimlərin keçirilməyi deyir qadağandır. Baxaq görək qadağandır mı, yoxsa yox. Baxaq. The memory chapel is located we say baxırıq sonuncu cümləyə. Aha. Ə, baxaq sonuncu cümləyə. Today weddings and other ceremonies are still held in Margaret Chapel. Yenidə burada qadağandır sözü verilib, phobium bilirik ki, qadağandır. Bu da yanlışdır. C variantını saxlayıram. Gəldik çuq D variantına. Dostlar, yanınızda saxlayın. Əgər hansısa variantda only sözü varsa, çox böyük ehtimalla həmin variant səhvdir. Only-dən başqa oldu, only de, always də bunlar səhvdir. Yox əgər only-dən inkar, məsələn, not only yazsaydı, hə, o doğru olardı. Not only ifadəsi doğrudur, amma Onlü sözü varsa təkçə inkarsız işlənibsə, həmçinin ol da buna, bunun kimi də alwaysdə, always də always məsələ inkarla işlənibsə doğru ola bilər. İnkarla, yəni notla bucür işlənibsə doğru ola bilər. Yox, inkarsız normal təsdiqdirsə onda biz çox zaman yanlış götürürük və əmin olmaq üçün də tekstimizə üst çatacaq. Deyir, ancaq ölkənin jewelsdə, yəni dəyərli daşları və xəzinəsi burada bankda saxlanılır. Xeyr, təkçə saxlanmır. Həmçinin nations records were kept saxlanılır. Yəni həmin millətin yazıları, əlyazıları falan saxlanılır buc. Deyə də demək ki, səhvdir. E variantında Saint Margaret later became the queen. Aha, bu cümləni tapıram. Bu cümlə də mətnimizin ikinci cümləsi. Queen Margaret who later became birinci kraliça olub, ondan sonra müqəddəs biri olub. Burda isə E variantında qeyd olunur ki, Margaret müqəddəs olandan sonra kraliça olur. Bu da səhvdir. Demək bizim düzgün cavabımız olacaq B və C variantı. The death of Queen's Margaret's husband affected her health and she died. Bu da baxın elə burda broken heart after her husband's death Bu ifadə olacaq. Demək burda da oldu düzgün cavabımız C, bir də oldu D variantı. Gəldik çıxdıq 25 və Edinburgh Castle-dan başlayıb bir-bir yoxlayaq. Gəlin E variantından baş, baş, başlayaq. Was built by Queen Margaret son. Kralıçan Margaritsən demək oğlu tərəfindən tikilib. Xeyr, Kralıçan Margaretin oğlu tərəfindən tikilən chapeldir. Baxın. Edinburgh Castle tikilməyib. E yes, səhvdir. Yenə burada görün only adı var. Only səhvdir. Düzgün deyil. Only varsa biz onu yanlış götürəcək də də getdi. C variantında was built to memory of king, king kralı yox, queen, kraliçanın ə, demək şərəfinə bu hazırlanıb bu bina. C-ni də çıxdıq. Burada birinci abzasda qeyd olunub. Baxın to her memory deyir. Queen bilirsiz ki, kişi cinsində də kraldı. Ona görə B də ə, ə, C də səhvdir is the oldest building in the world dünyadadır ən qədim bir binadır xeyr yəni elə bir şey yoxdur ki qədim binalardan biri ola bilər amma ən qədim binadır yoxdur orada elə bir şey yoxdur və düzgün cavab təbii ki orada olacaq A variantı A variantımız doğrudur is located on a volcano which which is no longer active birinci extinct sözünü bayaq dedik ki yəni hələ də mövcud olmayan aktiv olmayan mənasında işlənir Daha sonra 26-cı testə baxaq. What does the legend say about the Stone of Destiny? Yenə başvuruq 3-cü abzasa, çünki orada ancaq Stone of Destiny adı çəkilib. Deyir ki, yenə yəni, nə deyir bu əfsanə, legend əfsanədir. Stone of Destiny haqqında nə deyir? Baxaq görək nə deyir. There is a legend that real stone was secretly changed to a fake one its history. Yəni budur. Məsələn A variantına baxıram. This stone was never touched throughout its touch toxunmaq yəni burada nevə sözü var yenə çıxıram nevə varsa çox zaman yanlış olur Yəni lə bir şey yoxdur sonuncu cümlədə. B də D de, dəstan növ dəstən is hardly ever used during royal ceremonies. Dil hardli və nə bildirir? İnçarlığı bildirir. Heç də işləmir. Kraliyyət istifadə olunmur. Kraliyyət ailəsinin mə mərasimlərində istifadə olunmur. Amma burada qeyd olunur ki, istifadə olunur. Baxın, deməy Traditional crowning stones coaching screens is the stone destiny. It is still among the most rare elegant. Yəni hələ də burada qeyd olunur ki, yəni, istifadə olunur. Tac tac mərasimində istifadə olunur. Bunu da çıxdıq, B-ni də çıxdıq. C deyirik King David first used this stone for building the chapel. Um, Krall Davidç bir bu daşı çaplı tikmək üçün ya həmin o oyun kimi kilsəni tikmək üçün istifadə. Xeyr, o da haqqında məlumat yoxdur. D variantında stone must be kept separately. Də ayrıca saxlanmalıdır. Yəni ə, bir dəqiqə must be kept ə, separately. Yəni bütöv yox, tam halda yox, ayrı şəkildə saxlanmalıdır. Baxaq görək bu haqqda qeyd olunubmu, yoxsa yox. Xeyr, bu haqqında da belə bir şey yoxdur. Hətta bu stonda özü həmin castle-da saxlanılır hələ də, amma jewel, yəni qiymətli daşqaşlarla bir yerdə tək saxlanılmır. Və düzgün cavab bəli olacaq burada variantı, E variantı. FX stone was put in the place real one, yəni ə, ə, saxta daş qoyulub, gerçək bir daşın yerinə qoyulub. Burada da qeyd olunub. Was secretly changed into tarix öz tarixində tarix boyu saxta ilə gerçəklə saxtanın yerini dəyişiblər. Belə bu bizim oldu qapalı suallarımız. İndi gəldik açıq suallarımıza. Xüsusilə də 27 2028-ci testin açıq suallarının yazmaq qaydasını izah edəcəm. Deməy dostlar, burada nə deyir? In Queen Margaret's Honour. Tapoq birinci Mariqərth haqqında harda danışılıb, birinci ablası da danışılıb. Queen Margaret'sin şərəfinə. Baxaq görək han. Mhm. Queen Margaret son King David. Baxım, biz istifadə eləyəcək bu cümləni. Queen Margaret son King David built St. Margaret Chapel to her memory. Demə, burada da to her memory onun xatirəsinə deməkdir. To her memory onun xatirəsinə, yəni onun şərəfinə. Biz buranı demək tamamlayacağıq. Necə tamamlayacağıq? Demək, bizim cümləmiz budur. Bax, bizim cümləmiz budur. Və to her memoryni özləri zaten əvvəldə veriblər. İndi biz bunu necə tamamlayacağıq? Ənənə e, -ni? biz burada strukturu dəyişməliyik və sözü, ən azı bir sözü dəyişməliyik. Strukturu dəyişməyin də ən gözəl yolu, əgər o cümləni məçhul növrə çevirmək mümkündürsə, o cümləni məçhul növə çevirək. Və ya o da əgər cümlə məlum məçhul növdədsə, məhsuldan məlumə çevirək. Baxıram ki, Queen Margaret sank King David Chapel to her memory məlum növdədir. Və bu cümləni məçul növə çevirmək olar. Hardan bilərəm? Birincisi cümlənin tamamlığı var, ikincisi də build inşa etmək, tikmək, nəyi bu təsirli feldir və biz bu cümləni məçul növə çevirə bilərik. Deməy ninirik, birinci cümlənin tamamlığını tapırıq. Yazacam: sent sent və sægəs olacaq Margaret qısa yazıcam Margaretin adını Saint Margaret Chapel. Bunu da qısa yazım Chapel. Tamamlığımız budur Saint Margaret Chapel. Sura baxıram zamanını built hansı zamanda da keçmişdə. Məsulən necə düzəlir? To be-nin forması fel üçüncü formada. Demək verəcəm keçmiş zamanda olduğuna görə və Chapel də təkdə olduğuna görə was built was built by kim tərəfindən King David qısay yazdım by King David bir səgə sudu dostlar bir də buradan təzədən yazım sizin üçün Aha yazdım dostlar demək Saint Margaret Chapel was built by King David. Cümləni çevirdim məcəllə. Bu 27-ci sualımız idi. Cümləni məcəllə çeviririk, düzdürmü? Strukturunu dəyişdirib və ən azı bir sözü dəyişməli. Biz burada dəyişə bilərik. Ən gözəl dəyişəcəyimiz söz olacaq build sözü inşaa etmək. Built-in yerinə made yaza bilərik. İnşaa etmək və ya xoddakı construct Konstruktun da 3-cü forması qaydalı olduğuna görə ed artıracaq. Konstrukt və bu güze verəcək tənbal dostlar. Və 28-ci testə baxaq. What was the purpose of the small window known as lord's log? Lord's logu tapırıq. Yəni ikinci abzasa fikir verin. Edinburgh Castle hall was a small window high above the it's known lord's log which means lord's ear. Deyək ki, bu pəncərənin məqsədi nəymiş? Baxaq görək. Through the window, residents of the castle could secretly listen to the conversation held in the great hall. Deyilə, yəni bu pəncərə vasitəsilə ə, qalanın ə, sakinləri, Neynirlər orda keçirilən söhbətlərə qulaq asırdılar. Dünyəcə. Yenə eyni qaydada biz bunu məçul növbə çevirəcəyik. Neynirlə tamamlığımız nədir? The conversations, düzdür? yazıq conversations. Aha, yazdığı cümləni de conversations could be listened by the residents. İndi nə edəcəyik? By the residents of people. Yazdıq strukturunu dəyişdik. Bir cümləndə orada bir sözdə dəyişə bilərik. Məsələn, orada dəhşət conversations-un yerinə söhbətin yerinə talks yaza bilərsiz. talks Və ya the residence deməkdir sakinlərdə. Onun yerinə people of the castle yaza bilərik və bu da bizə tam bal verir. Və ya da başqa cür yaza bilərik ki, it was used istifadə olunurdu to listen to the conversations held in the great hall bu cürdə yaza bilərsiniz. İndi isə baxaq, demə 29-cu testimizə. Bunlar asan. Deyir 29-u testdə deyir bizə paraqraf 3-dədir sözümüz. Biz baxırıq paraqraf 3-ə. A story hekayə from ancient times about people and events may, may or may not be true. De, yəni keçmiş zamanlardan gələn insanlar və ya hadisələr haqqında bir hekayədir. Hansı ki, doğru ola da bilər, olmay da bilər. Bəli, bu əfsanədir. Bizim 3-cü test, 29-cu testimizin cavabı legenddir. Daha sonra outside paraqraf 1-dədir. Outside nə deməkdir? Çöl. Out sözləm bilirik ki, bunun zətən antonimi olacaq nə? Inside olacaq. Inside də burada da qeyd olunub ki, həmin sözün antonimi demək birinci abzasdadır. Baxıram birinci abzasda inside sözü 20-30-da olacaq inside. Birə dostlar, ə inşallah ki bir faydam olmuşdur sizə. Yenə də deyirəm abunə olmağı, like etməyi unutmayın, dəstəy olun. Çox sağ olun.